Hər kəsə salam. 27 mart saat 8:30. Yuxudan indi oyanmışam. Yarışa tam 30 gün qalıb. Səhər kardiom var, 50 dəqiqəlik. Gedək birinci çəkimə baxaq macqarla. Düşək kardiomuzu edək. Sonra qəşəng bir dənə səhər yeməyimiz var, onu edək. Ardına da baxarsınız. Kardiodan qabaq 10 mg yohimbin atacağam. 200 mg kafein, 5 qramlıq glutamin atıb düşürəm kardioya. Bunu da taxım, səsim yaxşı gəlsin deyə mikrofon almışam sizdən ötürü. Səs haqqında çox deyirdilər ki, səsin yaxşı gəlmir falan. 50 dəqiqəlik yüksək nəbzdə bir dənə kardio. Nəbzimi 120-130 arası tutmağa çalışıram. Həftədə 6 dəfə edirəm. Ayaq məşqi ancaq kardio eləmirəm. Kardio eləyə qısa bir dənə söhbət edim sizlə. Yəni son 30 gün bacardığım qədər nə eləyirəm, nə eləmirəm, hamısını göstərməyə çalışacağam. Total 80 qram düyü yeyirəm, 40 qram yulafım var, 1 servis veyim var, 400 qram toyuq əti yeyirəm, 150 qram da mal əti yeyirəm. Yağlar öz yerində 20 qram zeytun yağı, 20 qram fıstıq əzməsi. Hardasa 1800-1900 kalori alıram. Günlük 10.000 addım stabil kardiodan əlavə. Hissiyat falan belə deyim. 2 həftə öncəyə qədər dəhşət əzgin hiss edirdim səhər duranda özümü. Çox yorğun hiss edirdim. Daha sonra başladım yeməklərimi hər gün eyni saatda yeməyə, məşqimi eyni saatda eləməyə. Məşqimi əvvəl axşam edirdim. O məni dəhşət çox yorurdu. Çünki pre-workout və kafein atıb gedirdim məşq eləməyə. Hardasa 9-da falan. Yəni sonra gəlib çətin yatırdım. Yatsam da səhər çox əzgin oyanırdım. Ondan sonra düzəltdim, məşqimi gün ortaya saldım. Səhər yeməyini əvvəl başlayırdım saat 12-də, indi başlayıram saat 10-da birinci yeməyimi. Yəni ondan sonra düzəlmişəm. Səhər özümü qəşəng bomba kimi hiss edirəm. Kardio bitdi. 414 aktiv kalori, ortalamada 124 ürək döyüntüsü. Gəlin indi formaya nəzər ataq. Yəni səhər ac qarnına. Başlayaq səhər yeməyini hazırlamağa. Günün ən sevdiyim yeməyi, ən sevdiyim, yəni gecə yatanda onu fikirləşirəm ki, səhər durub bu yeməyi yeyəcəm. Yulafa 3 qatı qədər su qatıram. Məsələn 40 qram yulafdırsa, 120 qram su qatıram. Suyu qatandan sonra da üstünü bağlayıb qoyuram kənara. Bu burada hazır olacaq 5-10 dəqiqəyə. Yulaf orada hazır olana qədər yumurtanı bişirirəm. Vey sosu düzəldək yulafın üstünə vurmağa. Deməli, vey sosunu necə düzəldirəm? 25 ml suya 1 servis vey tökəcəm. Suya vey tökəndən sonra qaşıqla qarışdırırsınız. Biraz başlarda bərk olur, amma sonra yavaş-yavaş sos kıvamını alır. 1-2 dəqiqə qarışdırandan sonra belə bir sos alınır, onu da tökürəm yulafın üstünə. Yeməklərim hazırdır. Yeməklərimə 20 qramlıq fıstıq əzməsi əlavə edirəm. Bunun bir dənə kıvamına baxın, başqa heç nə demirəm. Yəni yarışdan sonra burgerlə falan yox, ən çox onu istəyirəm ki, yarışdan sonrası gün, səhərsi gün durum 40 qram yulafla yox, 300-400 qram yulaf, 2 servis vey, bir 100 qram falan fıstıq əzməsi töküb onu yeyib. Yəni bu səhər yeməyinin yerini verə biləcək başqa yemək yoxdur. Nəysə mən bunu yeyim, daha sonra ikinci oyunumuzu eləyək, sonra da gedək zala. Başlayaq ikinci yeməyi bişirməyə. Burada 200 qram file, 100-150 qram kabak var. Burada da düyümüz qaynayır. Bu mənim deyil bu arada. İkinci oyunumuz hazırdır. Düyü, toyuq, tərəvəz olaraq da kabak, Pepsi Zero, mangolu. Bunu yeyib gedək məşqə. Push məşq olacaq bugün, Çin fokuslu. Məşqdən öncə nə qəbul edirəm, onları göstərəcəm indi. 3 qram L-arginin, kreatin içəcəm. 5 qramı məşqdən qabaq içirəm, 5 qramını sonra içirəm. Bir tabletka, yəni 5 mg yohimbin atıram. Əsas şey buradadır. Pre-workout. Bu arada dadı greypfrutlu, çox ləzzətli yəni. Davay, getdik məşqə. Məşqə başlayırıq. İşləmə prinsipini izah edeyim. Total 3 set
girəcəm hər hərəkəti. Birinci set razminka seti, yəni çox ağır işləməyəcəm. Digər 2 set isə tam tükəniş, 8 təkrar, 10 təkrar nə çıxsa. Əsas odur, tam tükənişə gedim ya da cibdə bir təkrar falan buraxaram maksimum. Neysə, başlayaq. Baba. Bum. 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 Getdi ikinci setə. Ana. Hop. Bum. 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 Ama. Oh. 5. Oh. Bah. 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 Başlayaq sinəyə, əsas setdir, tam tükənçi gedəcəm. İkinci set. Çəkini 10 kilo qaldırdım. Keçək məşqin ən çətin hərəkətinə. Daşları çıxardıb yerinə qoymaq. Dayandır. Bah. Bah. Push məşqini bitirdim. Keçək pozirovkalara. Yüngülvari 5-10 dəqiqə pozirovka işləyib gedəcəm 3-cü oyunu yeməyə. Bu dəqiqə pumpum ölüb, o qədər yaxşı düşməyə bilər. Eve geldim. 3-cü oyunum da hazırdı. Bu da
İkinci oyundakı kimi eynidir qramajları. 200 qram toyuq, qabaq, çiğ halda 40 qram düyün var burada. Bu arada qabaqla toyuğu bir yerdə yeyəndə çox dadlı olur. Yoxlaya bilərsiniz. Saat 12-yə işləyib, 10 dəqiqə addım sayını tamamlayıram, günlük 10.000 addımı. Hava yağışlıdır, hava çox qəşəngdir. Adətən evdə Beqavoy Daroşkada eləyirəm, addım sayını tamamlayıram. Sadəcə hava bugün çox qəşəngdir. Yüngül yağış yağır. Amma külək yoxdur, yəni soyuq deyil, əynimi qalın giyinmişəm. Beynimi açmaq üçün çıxdım bir 40-50 dəqiqə gəzim dedim, addım sayını tamamlayım. Sonra evə gedib tabletkalarımı atıb yatacağam. Yatmadan qabaq da 900 mg aşvaganda, 5 mg melatonin atıram. Hələ ki 5 mg atıram. Ola bilsin bir həftəyə onun da dozajını qaldırdım ki, yuxum daha yaxşı olsun. Bu arada 4-cü oyunu çəkə bilmədim. Acından ölürdüm. Yadımdan çıxdı çəkmək. Son 30 gün videosu da belə. Halım olduqca videolar çəkib paylaşmağa çalışacağam. Yəqin son 3 həftə, son 2 həftə, son 1 həftə, yəni belə vloqlar çəkib paylaşacağam. Düzdür, editləmək falan biraz çətindir. Telefonda editləyirəm, özüm editləyirəm. Amma yenə də maksimum dərəcədə bu prepim necə keçir, nələr eləyirəm, nələr eləmirəm, hamısını göstərəcəm. Fikirlərinizi yorumlara yaza bilərsiniz. Suallarınız varsa həmçinin. Görüşərik. Özünüzə yaxşı baxın. Disiplinlə qalın həmişə. Nə olur, nə olmur. Digər videolarda görüşərik. Sağ olun.